Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov Böyük Britaniyanın Şimali Amerika və Avropa regionu üzrə dövlət naziri Leo Dockerti ilə görüşüb. Nazirlər Azərbaycan və Britaniya arasında təhlükəsizlik məsələsini müzakirə edib. Bu barədə AP İnformasiya Agentliyi xəbər yayıb. Leo Dockerti bildirib ki, Böyük Britaniya və Azərbaycan qlobal təhlükələrlə birlikdə mübarizə aparır. O ölkəsinin Azərbaycanla Britaniya arasında 5-ci strateji dialoqa ev sahibliyi etdiyinə görə şad olduğunu deyib. Azərbaycanın xarici işlər naziri ilə Böyük Britaniya-Azərbaycan tərəfdaşlığının müzakirə etdiyini qeyd edən Britaniyalı nazir, təhlükəsizlik, ticarət və mədəniyyət sahələrində daha çox əməkdaşlığa ümid etdiyini vurğulayıb.